Qubanın taxıl zəmilərində biçin yekunlaşmaq üzrədir. Hava şəraitinin yağıntısız keçməsi məhsulu vaxtında və itkisiz yerinə yetirməyə imkan verib. Məhsullarlıq da ötən illə müqayisədə yüksək qiymətləndirilir. Bu il deməli 28 sentner, hələ ki 28 sentnerdir. Keçən il yekun rəqəm bizdə 25.2 sentner olmuşdu. Həm məhsullarlıq yüksəkdir, həm də taxılın təmizliyi, yəni alaqatların sirayətlənmə dərəcəsi minusdur. Tam bioloji yetişmə dövründən sonra da biçin başlamış və hal-hazırda davam edir. Yəni bundan sonra bizim qalan sahələrdə daha yüksək məhsul verə biləcəyi sahələrdir. Belə götürəndə haradasa 30 sentnerə yaxın bizdə məhsullarlıq olacaqdır. Bugünə kimi ümumilikdə 8110 hektar sahədə biçin aparılıb, taxıl biçini prosesinə 45 kombayn cəlb olunub. Sürətlə hal-hazırda işlər gedir, kombayn sarıdan heç bir problem yoxdur. Əksinə bu dəqiqə bir neçə gün müddətində, təxminən bir 10 gün müddətində biz biçini yekunlaşdıra bilərik. Halbuki bunu 3 gündə də mümkündür bunu yekunlaşdırmaq, kifayət qədər kombayn var. Sadəcə taxılın yetişməsinə görə bir qədər biz bunu uzadırıq. Yaxın 10 gün müddətində də biçini tam başa vura bilərik. Bu il Quba rayonunda 11773 hektar sahədə taxıl əkilib, bunun 9637 hektarını buğda, 2136 hektarını isə arpa zəmiləri təşkil edir. Biçin prosesinin iyulun 25-nə kimi yekunlaşacağı gözlənilir. Elmar Əbülfətoğlu, Qismət Sultanov, Quba.